Bakı məktəblərindən birində şagird idarəetmə sistemi yaradılıb. Yəni, məktəbin direktoru da, direktor müavini deyilər, şagirdlərdir. Bəs gənc kadrlar məktəbi necə idarə edirlər və hansı çətinliklərin öhdəsindən gəlirlər? Bax, bu barədə indi yayımlanacaq sujetimizdən biləcək. Paytaxtın 192 nömrəli məktəbini şagirdlər idarə edir. Amma bu elə də asan deyil. İlk şərt məhz şagirdin əlaçı olmasıdır. Əlaçı şagirdlər məktəbin direktoru və direktoru müavini olaraq yeni qərarlar verirlər. Yeniyetmə direktorlarının işi elə də asan deyil. Hər gün yüzlərlə şagirdi idarə etmək, onlara nəzarət və mühüm qərarlar qəbul etmək məsuliyyət tələb edir. Uşaqların nizam-intizamına diqqət edirəm, onlar da həmçinə. Sonra müəllimələrlə arada bir dərsə gedib müəllimələrin dərsində oturub, onlarla birlikdə dərsə qulaq asıram. Kimdə artıq əski bir nəsə olsa, o dəqiqə izahatlarını alıb və yaxud valideynlərinə xəbərdarlıq edirik. Şagird direktor vəzifəsinə maraq da çoxdur. Onlar səylə və məqsədlə çalışaraq hədəflərinə nail olmaq istəyirlər. Təbii ki, bu da, yəni dərsə və məktəbə marağı stimullaşdırmaq layihənin əsas məqsədidir. Məktəb daxili şəffaf mühitin yaradılmasıdır, öz fikirlərinin yürüdülməsidir, şagirdlərin və müəllimlərlə şagirdlər arasında münasibətin qurulmasıdır. Bu bir layihədir. Layihə icra edilərkən məktəbdə mövcud iş rejimi gözlənilir və rəhbər vəzifələri icra edən şagirdlər vəzifələrini yerinə yetirərkən dərslərindən də yayınmırlar. Direktor bizə də iradını bildirdi. Bizdən dərs prosesi olduğuna görə sinif otağına daxil olmamağı və sakitliyə riayət etməyimizi xahiş etdilər. Qeyd edək ki, məktəbdə şagird idarə etmə sistemi ilə bağlı açıq qapı günü keçiriləcək. Açıq qapı günündə valideynlərə məktəb idarə etməsində iştirak edən şagirdlər və həftə ərzində yerinə yetirilən tapşırıqlar haqqında məlumat veriləcək. Nərmin Hacıyeva, Arif İbrahim, İTV Xəbər.